Bizə dəstək üçün videonu bəyənməyi, şərh bölməsində Qarabağ Azərbaycandır yazmağı unutmayın. Rusiya FTP-nin silahlı qüvvələri və sərhəd xidmətinin nümayəndələri Ermənistanın Sünik rayonunun Tev kəndi yaxınlığında vəziyyətin deeskalasiyası üçün tədbirlər görüblər. Ətraflı Yeni Sabah Az xəbər verir ki, bunu həftəlik brifingdə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova deyib. Onun sözlərinə görə, aprelin 11-də Tev kəndi yaxınlığındakı təmas xəttində silahlı insident baş verib. Ölən və yaralananlar var, ərazidə olan Rusiya FTP-nin silahlı qüvvələrinin və sərhəd xidmətinin nümayəndələri dərhal Ermənistan və Azərbaycandakı məsul şəxslərlə əlaqə saxlayıb, gərginliyin aradan qaldırılması üçün tədbirlər görüblər. Mariya Zaxarova qeyd edib ki, insident Rusiya, Ermənistan və Azərbaycan liderlərinin üçtərəfli sazişlər kompleksinə ciddi əməl olunmasının zərurliyini bir daha təsdiqləyir. Əfsuslar olsun ki, bölgədə Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşması istiqamətində müsbət addımlar atılanda, biz Ermənistan tərəfindən törədilmiş siyasi hərbi təxribatların şahidi oluruq. Yeni Sabah Az xəbər verir ki, bunu Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Ermənistanın dünənki təxribatından danışarkən deyib. Nazir sərhəddə baş vermiş hadisəni planlaşdırılmış təxribat adlandırıb, erməni komandirin və müavininin orada olması o deməkdir ki, hadisə onların əmri ilə baş verib və bu, hər hansı adi hərbçinin fəaliyyəti deyil. Bu, düşünülmüş hadisədir. Ermənistan təhrikçi addımlardan çəkinməlidir. Bunun nəticələri Ermənistan üçün ağır olacaq. Qeyd edək ki, ötən gün Ermənistan silahlı qüvvələrinin bölmələri Görüs rayonunun Dıq yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Laçın rayonu istiqamətində yerləşən üzbəüz mövqələrinə atıcı silahlardan intensiv atəşə tutub. Cavab tədbirləri nəticəsində Ermənistan ordusunun 4 hərbçisi məhv edilib, 6-sı yaralanıb. Təxribatın qarşısını alarkən 3 hərbçimiz şəhid olub. Erməni təxribatında yaralanan hərbçilərin sayı açıqlandı, rəsmi. Aprelin 11:16-20 radələrində Ermənistan silahlı qüvvələrinin bölmələri Görüs rayonunun Dıq yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Laçın rayonu istiqamətindəki üzbəüz mövqələrini mina atanlar da daxil olmaqla müxtəlif çaplı silahlardan istifadə etməklə atəşə tutub. Müdafiə Nazirliyindən Milli Aza verilən məlumata görə hərbi qulluqçularımızın sayğılığı nəticəsində Ermənistan silahlı qüvvələrinin bölmələri tərəfindən törədilən təxribatın qarşısı qətiyyətlə alınıb, atəş nöqtələri susdurulub və qarşı tərəf xeyli sayda itki verib. Ermənistan tərəfinin təxribatının qarşısını alarkən yaralanmış 4 hərbi qulluqçumuzdan ikisi əraziyə yaxın yerləşən hərbi tibb müəssisəsindən sanitar aviasiya vasitəsilə peşəkar həkimlərimizin ciddi nəzarəti altında ixtisaslaşdırılmış hərbi tibb müəssisəsinə təxliyə olunur. Ötən gün Ermənistan tərəfinin təxribatının qarşısını alarkən şəhid olan Azərbaycan ordusunun hərbi qulluqçusu Tağıyev Səbuhi Gündüz oğlunun nəşi Naxçıvan Muxtar Respublikasına yola salınıb. Kaim Az xəbər verir ki, onun nəşi bugün ailəsinə təhvil veriləcək. Şəhidin cənazəsi Şahbuz rayonu Badamlı qəsəbəsində dəfn olunacaq. Xatırladaq ki, aprelin 11:16-20 radələrində Ermənistan silahlı qüvvələrinin bölmələri Görüs rayonunun Dıq yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Laçın rayonu istiqamətindəki üzbəüz mövqələrini müxtəlif çaplı silahlardan istifadə etməklə atəşə tutub. Ermənistan tərəfinin təxribatının qarşısını alarkən Azərbaycan ordusunun 3 hərbi qulluqçusu Zalov Vidadi Nizami oğlu, Həsənov Elşad Qabil oğlu və Tağıyev Səbuhi Gündüz oğlu şəhid olub. Bugün Laçın rayonu Sus kəndi ərazisində heyvan otaran çoban piyada əleyhinə minaya düşüb. Bu barədə Dinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, 2001-ci il təvəllüdlü Ramil Əzizov ayağından xəsarət alıb. O, ərazidə xidmət aparan polis əməkdaşları tərəfindən xəstəxanaya çatdırılıb. Araşdırma aparılır. Prezidentdən ötən günkü təxribatla bağlı ilk açıqlama.
Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Şimali Makedoniya Respublikasının Xarici İşlər Naziri Atəddin fəaliyyətdə olan sədri Buyar Osmanlı Ermənistanın ötən gün törətdiyi təxribat barədə məlumatlandırıb. Axar Az xəbər verir ki, dövlətimizin başçısı dünən Ermənistan-Azərbaycan sərhədində baş vermiş insidenti qeyd edərək, bunun Ermənistan tərəfindən məqsədyönlü şəkildə törədilmiş təxribat olduğunu bildirib. Qeyd edək ki, Prezident İlham Əliyev aprelin 12-də Şimali Makedoniya Respublikasının Xarici İşlər Naziri Atəddin fəaliyyətdə olan sədri Buyar Osmanlı qəbul edib. Xatırladaq ki, aprelin 11:16-20 radələrində Ermənistan silahlı qüvvələrinin bölmələri Görüs rayonunun Dıv yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Laçın rayonu istiqamətindəki üzbəüz mövqələrini müxtəlif çaplı silahlardan istifadə etməklə atəşə tutub. Ermənistan tərəfinin təxribatının qarşısını alarkən Azərbaycan ordusunun 3 hərbi qulluqçusu Zalov Vidadi Nizami oğlu Həsənov Elşad Qabil oğlu və Tağıyev Səbuhi Gündüz oğlu şəhid olub. Bu döyüşlər qanunsuz erməni silahlı birləşmələri Azərbaycanın Qarabağ iqtisadi rayonunun ərazisini tamamilə tərk etdikdən Ermənistan nəhayət öz gələcəyinə adekvat baxaraq, ağılla və konstruktiv şəkildə üçtərəfli bəyanatı addım-addım həyata keçirməyə başlayandan onu uzun 10 illiklər ərzində məhv edən millətçilik ideyası və revanşizm ilə vidalaşandan sonra bitəcək. Türkistan Az xəbər verir ki, bunu rusiyalı politoloq və hərbi ekspert Igor Karotchenko ermənilərin Laçın istiqamətində dünənki təxribatını şərh edərkən deyib. Bunun dinc yolla, yoxsa xüsusi əməliyyatla baş verəcəyini ancaq təxmin etmək olar. Mən yalnız əvvəlki tezisimi təkrarlaya bilərəm, Bakının siyasi, diplomatik səylərinin dəqiq, cərrahid qərarlarla birləşməsi göz qabağındadır. Və bu regionda dinc sabitliyə nail olunmasına, separatçıların qanunsuz silahlı birləşmələrinin Azərbaycan ərazisindən tamamilə çıxarılmasına yönəlmiş siyasətin uğurunu təmin edəcək. Bu nəticə qaçılmazdır. Sözü gedən prosesə qarşı çıxmaq mənasızdır. İqtidar, qüdrət, güc, müdriklik Azərbaycanın tərəfindədir. Belə bir güc balansı çox yaxın gələcəkdə bu problemin həllini təmin edəcək. Çox yaxın gələcəkdə bunun şahidi olacağıq, o bildirib. Paşinyanın sülh ritorikalarına baxmayaraq, həm ordusuna öz güvəni qaytarmaq, həm də cəmiyyətdə ordunu yenidən qurduğu, silahlandırdığı qənaətini formalaşdırmaq, həmçinin İran, Hindistandan aldığı silahları sınaqdan keçirmək üçün bu əməliyyatları öncədən planlaşdırıblar. Bu sözləri publika, az da açıqlamasında politoloq Qabil Hüseyni deyib. Politoloq bildirib ki, əməliyyatlarda xüsusi təyinatlı qoşunlarının polkovnikinin olması da təsdiq edir ki, onlar bu əməliyyata yüksək səviyyədə hazırlaşıblar. Bu səbəbdən də mən belə güman edirəm ki, hərbçilərimiz ermənilərlə öncə izahat xarakterli danışıqlar aparıblar. Amma onlar xəyanətkarcasına atəş açaraq əliyalın olan bizim üç övladımızı şəhid ediblər. Qabil Hüseynli deyib ki, təxribatın əvvəldən hazırlandığını sübut edən digər məsələ isə Ermənistanın Təhlükəsizlik Şurası katibinin Tehranda olması, İranın xarici siyasətlə məşğul olan məmurunun İrəvana gəlməsi, həmin dövrdə İran puaqlarının səmada olması və Azərbaycana yaxın ərazilərdə kəşfiyyat işləri aparmasıdır.